O ucuba toxundu sacı. Mən hərdən bəzi efirlərdə bəzi şeylər görürəm. Həqiqətən belə tragikomediya deyə belə adam baxırsan, ay Allah, o sözün bitdiyi anda görürsən məşhur bir ziyalıdır. Məqsədim var o söz deməkdə. Deyir ki, məncə cənnət, cəhənnəm hamısı nağıldır. Mənə maraqlı gələn budur ki, bu yəni o qədər mi dayazdı? Ən azından bunu fikirləşə bilmir ki, desin ki, mən barda başa düşmürəm məsələn. Mən sus. Qardaş, sən yaratmısan aləmi. Yəni elə iddia eləyir ki, axı sən bilirsən sən lokomotiv rol oynayırsan. Bilirsən onlarla yüzlərlə insan var. Sənin bu əsassız, mənasız, dəyərsiz, argumentsiz, yəni dayaz sözünün dalıca düşə bilərlər sənin nüfuzuna görə. O ucub söhbəti. Bu nə qədər adam özünü sevir, özünü böyük bilir ki, sanki bu gedib bütün kainatı gəzib və başa düşüb ki, boş şeydir hər şey. Sən öz evindən çıxmayıb, bəlkə evinin kandarına çıxmayıb. Elə danışır ki. Qurban olduğum əli bunu jüri yollayıb. Yollayıb kainatı. O bir alim qəşən deyir ki, bəziləri elə bilirlər ki, birja monitorudular. Lazım şeyləri qaldırırlar, qiymətini lazım edirsən. Sən axı, o axın keçən verilişdə dedi, sən kimsən məsələn? Burada ortalıqda sən kimsən? Marağı olan, olmayan, sən nə deyirsən? Bax, namaz qılmayan, oruç tutmayan, Allah hamının köməyi olsun, biz heç kəsə bir söz demirik. Amma özləri fikirləşməlidirlər ki, xeyr ola mənim heç ağlıma gəlmir bunu eləyim bir dəfə. Nə var mənim içimdə? Yəni, necə olur ki, Novruz bayramında bazburutuma baxmadan yumurta döyüşdürməyə qədər tənəzzül edə bilirəm. Sağ ol. Amma bir dəfə fikirləşmirəm ki, görüm hələ orucluda ac qalmaq necə olur. Görüm hələ adam alnını torpağa qoyanda nə hiss eləyir məsələn. Bir dadına bax da, heç olmasa. Dünyanın hər halal haramının dadına baxmısan. Bir dəfə də bunun dadına bax məsələn. Papaq atıram, qapı pusuram, yumurta döyüşdürürəm, amma orucluda. Bu xurafatdır. Din xurafatdır. Əl çəkin belə şeylər.